Balkan Yarımadası'nda baş vermiş hadisələri seçin. Biz bu testdə xəritə üzərindən verilmiş 5 hadisənin hansının Balkan Yarımadası'nda olub olmasını, olmamasını daha doğrusu aydınlaşdıracağıq. İlk öncə bunların illərini və bu döyüşlər haqqında ümumi məlumat verək. Maqneziya döyüşü eramızdan əvvəl 190-cı ildə baş vermişdi və Roma ilə Selevkilər arasında yaşanmışdı. Qranik döyüşü eramızdan əvvəl 334-cü ildə baş vermişdi və Makedoniya ilə Əhəməni İmperiyası arasında baş vermişdi. Marafon döyüşü eramızdan əvvəl 490-cı ildə baş vermişdi, Yunanlarla Əhəmənilər arasında baş vermişdi. Qavqamela döyüşü eramızdan əvvəl 331-ci ildə baş vermişdi, Makedoniya ilə Əhəməni arasında. Fivlilərin üsyanı isə Makedoniya İmperiyasına qarşı baş verən bir üsyan idi. İndi bunların hansının Balkan Yarımadasında və ya Balkan Yarımadasında yerləşməyən bu döyüşlərin hansı ərazidə yerləşdiyini xəritə üzərində baxacaq biz. İlk öncə biz Marafon döyüşünü qeyd edək. Marafon döyüşü, bax bu gördüyümüz Balkan Yarımadasıdır. Marafon döyüşü yerləşir burada. Afinanın 42 kilometr yaxınlığında yerləşir. Marafon. Sonra növbəti gəlir Qranik döyüşü. Qranik döyüşü Kiçik Asiyada, yəni Anadolu Yarımadasında yerləşir. İskəndər bu trayektoriya üzrə hücum edən zaman Anadolu Yarımadasına keçir və oradan başlayır artıq Əhəmənilər üzərində hücumlar etməyə. Qranik təxminən bu istiqamətdə yerləşir. Qavqamela döyüşü isə Van gölünün şimal hissəsində yerləşir təxminən bu istiqamətdə. Sonra orada qaldı Maqneziya döyüşü. Maqneziya döyüşü Suriya istiqamətində yerləşir. Nəhayət sonunda qaldı Fivlilərin üsyanı. Burada Fiv deyəndə bir çoxumuz elə bilir ki, bu Misirin paytaxtı olan Fivdən söhbət gedir. Xeyr, burada Fiv şəhəri Yunanistanda yerləşən Fiv şəhərindən söhbət gedir. Afinanın yaxınlığındaydı orada Fiv şəhəri. Çünki eramızdan əvvəl 338-ci ildə Xerona döyüşündən sonra Makedoniya ilə Yunan şəhər dövlətləri arasında bağlanmış razılaşmaya əsasən Yunan şəhər dövlətləri heç bir halda bir-biri ilə ittifakda ola bilməzdilər. Amma Fivlilərin üsyanında artıq Fiv şəhəri Afina ilə bir ittifak halını ittifak bağlayırlar və Makedoniyaya qarşı üsyan qaldırırlar və İskəndər də həmin o Fivlilləri cəzalandırır. Yəni testimizin cavabı Marafon və Fiv olan bu balk gördüyümüz Balkan Yarımadasında yerləşmiş oldu. Testimizə qaydası olsaq Fivlilərin üsyanı və Marafon döyüşü. 3-5 bizim doğru cavabdır. Düzgün cavab D bəndidir.